Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrının aktyoru, əməkdar artist Elşən Carhanlı vəfat edib. Big Az Report'a istinadən xəbər verir ki, bu barədə onun həmkarları məlumat yayıb. Məlumata görə o, bugün 59 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Elşən Carhanlı 2 oktyabr 1962-ci ildə Bakı şəhərində doğulub. 1983-cü ildə Azərbaycan Dövlət İncəsənət İnstitutunun dram və kino aktyorluğu fakültəsini bitirib. Həmin ildən təyinatla Ərəblinski adına Sumqayıt Dövlət Drama Teatrında əmək fəaliyyətinə başlayıb. 1989-cu ildən Azərbaycan Dövlət Gənclər Teatrında aktyor vəzifəsində çalışıb. 2009-cu il may ayının 1-dən Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrında çalışıb. Elşən Carhanlı 7 mart 2014-cü ildə Azərbaycan Respublikasının Mədəniyyət və Turizm Nazirliyinin Fəxri Mədəniyyət İşçisi Döş Nişanı ilə təltif olunub. 27 may 2018-ci ildə Azərbaycanın əməkdar artisti Fəxri adına 7 may 2020-ci ildə Prezident mükafatına layiq görülüb. Allah rəhmət eləsin.